Uşaklar, bugün sizinle suda tecrübe yapacağım. Ve onu da deyin ki bu suda biraz sihir olacak. İndirmesini zamanla göreceksiniz. Maraklı da sizin için. Ben. Bakın bura dikkatle bakırız. Aha. Dikkatle bakırız. Görək hansı sihir baş verəcək. Aha. Bakın görək ne olacak. Şimdi mənə biraz insanlık kömək eləmək olacak. İnsanlık. Ellerini mənə zəfət olmasa sən mənə kömək elə. Aha. Bir beraber atıq bunu suya. Görək ne baş verəcək. Ne oldu uşaqlar? Gəlin bakın görək. Ne oldu? Ben geçirdim. Ben.